Burada ölkənin yüksək ixtisaslı həkimləri qonaq olur. Bioloji təbabət klinikasının mütəxəssisləri vacib məsələlərdən məlumat verəcəklər. İnsanların ən çox qarşılaşdığı problemlər, bel boyun ağrıları. Bel və boyun ağrıları vaxtında düzgün müalicə olunmazsa, ağır xroniki degeneratif xəstəliklərə gətirib çıxara bilər. Statistikaya əsasən, dünya əhalisinin 10%-i bu problemdən əziyyət çəkir. Limfostaz xəstəliyinin müayinə və müalicə üsullarından danışacağıq. Sağlamlığımızın keşiyində olar.